Xəzər rayon polis idarəsinin və 3-cü polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində ayrı-ayrı vaxtlarda rayon ərazisində evlərdən silsilə oğurluqlar eləyən axtarışda olan şəxs saxlanılıb. Bu barədə Qalan Yusa Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Əməliyyat zamanı əvvəllər də mənzil oğurluqları elədiyi üçün dəfələrlə məhkum edilmiş Əhliman Atamov tutulub. Bu şəxsin Xəzər rayon ərazisində 10 evdən pul və qızıl zinət əşyaları oğurladığı məlum olub. Saxlanılan şəxs əldə etdiyi qızıl zinət və məişət əşyalarını paytaxt ərazisindəki ticarət mərkəzlərindən birində satıb. Aparılan araşdırmalar zamanı Əhliman Atamovun Binəqədi, Suraxanı, Sabunçu və Abşeron rayonları ərazisində də daha 40 evdən oğurluq elədiyi müəyyən olunub. O, həmin evlərdən də ancaq pul və qızıl zinət əşyaları oğurlayıb. Qeyd edək ki, Əhliman Atamov Sabunçu rayonunda oğurluq elədiyi mənzillərin birindən çıxan zaman şəxsiyyət vəsiqəsini də həmin evdə düşürüb. Faktla bağlı 3-cü polis şöbəsində toplanan materiallar Xəzər rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əhliman Atamov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, araşdırmalar davam etdirilir.